Tibbi klonlar uşaqların yuxu keyfiyyətini artırır və daha tez sağaldır. Yeni tədqiqatın nəticələri Scientific Report'da dərc olunan son araşdırmada qeyd olunur. Bir qrup tədqiqatçı tibb klonlarının pediatrik xəstələrdə yuxu keyfiyyətinə və xəstəxanada qalma müddətinə təsirini dəyərləndirib. Yuxu sağalma üçün çox vacibdir, lakin xəstəxana mühiti onu tez-tez pozur. Az yaşlı pasiyentlərdə gec yatmaq, tez-tez oyanmaq və yuxu vaxtının azalması narahatlığa və səhhətin korlanmasına səbəb olur. Klonların əyləncəli mono tamaşalarının uşaqlarda stres və narahatlığı azaltdığı məlum olub. Tədqiqat The Lady Davis Camel tibb mərkəzində 2019-cu ilin iyulundan başlayıb. 4 ilə yaxın müddətdə prospektiv müşahidə tədqiqatı 2 yaşından 18 yaşa qədər uşaq xəstələrin arasında həyata keçirilib. Klonların mütəmadi uşaqları ziyarət etmə zamanlarından sonra onların səhhətində irəliləmə qeydə alınıb. Tibbi klonlar 15 dəqiqə ərzində şən musiqilərin müşahidə ilə uşaqların əhvalını qaldıracaq tamaşalar göstəriblər.